Hepinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz su qiymətinə. Su qiyməti deyəndə deyərsiniz ki, su ucuzdur. Yəni bugünkü gün üçün satış qiymətindən hesablayanda bəli, su qiymətinədir. 3 otaq, studiya, mətbəx, gördüyünüz kimi bu cür də həyət yanı sahəsi var. Tam daşlardan üzlənilib, həyətin trapına kimi mövcuddur. Rahat şəkildə avtomobil daxil olur, bütün sayğaclar var. Evdə yaşayış olub, indi hal-hazırda yaşayış yoxdur. Boş evdir, yerdən kürsülüdür. Dəmir barmaqlar da alınıb, sadəcə quraşdırılmağı qalıb. Yəni ki, 5-10 manat xərci var ki, quraşdırılmaq üçün. Təzə kombisi var və daxil olaq evimizin iç sahəsinin təqdimatına. Dəhliz və bölgü dəhliz vasitəsilə də sol tərəfdə yerləşir mətbəx, studiya. Baxın, mətbəx mebeli də hazırdır. Kombi batarey kanalı kimi, internetinə kimi hər birisi mövcuddur. Mətbəx mebeli hazır. Qaz peçi, aspirator, moyka. Bir sözlə gir yaşa evdir. Burada yerləşir evimizin yataq otağından birincisi. Bu əşyalar götürüləcək. Bura növbəti yataq otağı. Sanitar qovşağını da göstərib. Abşeron rayonu Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığında birbaşa Duz gölünə görünüşü olan bu gözəl evimizin start qiyməti 50 min manata təklif olunur. Real müştərilərdən razılaşmaq da olacaq. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə bir daha təşəkkür edirəm.